Ahır ki tuttum seni. Neydi senin planın ha? İki gün ben burada yatıram seni güdürəm. Niye gelmişsin ben de bilim sen ne? Ne de sen planın ha? Haradasan can? Haradasan? Ha? Bacının elinden gelebilirim ki. Yok. Mene dediği sözlere bak. Ne deyir? İnce belliyim, al yanaklıyım, bal dodaklıyım. Evet, evet. Olur, pis sözlü, pis sözlü təhqir edirsən. Heç bir kadının ərinə, kişisinə demədi sözlər deyir da. Məhəbbət, ağlıyı başqa yer, ha? Sənin ayağından tutaram, patologa lüstr əvəzinə vuraram. Ağzına da lambışqa bağlayaram, otağa şıx saçarsan, ha? Dəli şeyəm, ben şıxanlı da bak. Başa düşmədim, sən niyə məhəbbəti lüstr əvəzinə patologa vurursan, lüstrümüz xoşuna gəlmir ki? Məşəcə. Bir video, bir video.